Sana hoşçakalın, hürmetli kanal izleyicilerimiz size böyle bir 45 kvadrat mənzil çekip təqdim eləmək istəyirik. Bu mənzilin girişdən sağ tərəfdə mətbəxidir. Gördüyünüz böyle bir mətbəx, orta təmirli mənzildir. Bir otağın 3 otağa yığılmasıdır. Mənzil Abşeron Gənclər Şəhərciyi Bakı Sumqayıt yol masivində yerləşir. Bina piyada keçidinə yaxın məsafədədir, yolun qırağındakı binadır, demək olar ki, buradan 3 otağa yığıblar, bunu bir dənə belə bir balkon açıblar, buradan belə bir spalını düzəldiblər, spalını düzəlib. Buradan yenə gördüyünüz kimi keçəndə kuxunadır, belə bir kuxuna, hamam tuvalet ayrı-ayrıdır, bax bu, burada böyük bir, bax belə bir sanuzel. Belə bir sanuzeldir. Geniş bir sanuzel. Burada yine həmçinin. Bunda ayrı-ayrıdır. Yine hamam tuvalet ayrı-ayrıdır. Bu da bir sanuzeli. Buradan girişdən bak bu koridor. Koridordan keçdim. Sol tərəfdə yine geniş bir qonaq otağıdır, gördüyünüz kimi. Bax, bu da qonaq otağı. Belə bir qonaq otağı. Bakı Sumqayıt yol masivində yerləşir, binanın qarşısında, yəni ki, bina yoxdur, Riyad Ticaret Mərkəzi ilə üzbəüz. Kupçalı, tam kupçası var, yəni qeyd edeyim kimi, mənzil orta təmirlidir, yəni ki, 45 tam, onda 47 kvadrat hazır kupçalı bir mənzildir.